Salam dostlar, bura Ömür Klinikasıdır. Yəqin bir çoxlarınız tanıdınız. Ömür Klinikasının adı növbəti qalmaqal hadisə baş verib. Demək, məsələ nədir? Bir az yaşlı qızın atasından İmanov Səyyar Seydəmiroğlu'ndan 20 minə yaxın, 20 mindən də artıq pul alıblar ki, sənin az yaşlı qızını sağaldarıq və 2 il keçməsinə baxmayaraq uşaqda heç bir dəyişiklik, heç bir irəliləyiş olmayıb və beləliklə oynayan işlərdə son qoyublar. Nə pulun qaytarıblar, nə də uşaq sağalıb. Artıq biz, mən media əməkdaşı olaraq qızın atasından bura 3 dəfə də gəlsək, bizi nə qəbul elədilər, nə suallara cavab verdilər, məsələdən qaçdılar və bu yolla vətəndaşın 20 minini alıb onun xəstəsini də pis vəziyyətdə qoydular. Bir dənə keçin zəhmət olmasa bura. Siz nə vaxtdan gəlmişdiniz bura? 2 il bundan öncə gəlmişdim. 2 il? Bəli. Televizorda görmüşdüm, gəldim, danışdım. Uşağı gətirdim, göstərdim, boynuna götürdüm. Dedi ki, mən... Hansı həkim boynuna götürdüm? Sən doktor, sən sultan. Dedi, götürürəm uşağı, yerdəcəm mən uşağı. 2 il ərzində sənin uşağın yeriyəcək. Sonra başladım, müalicələrə başladı. Mənim iynəm 1300 manatdan gətirirdi mən üçün. 4 dəfə iynə vurdu 1300 manatda. İpilis başladı ki, şey eləməyə, masaja göndərdi, o da buradadır, günə 30 manatdan. 2 il, bana mən bu yollarda sürünürüm. İndi də mənə deyir ki, get əlindən nə gəlir? Bu 2 ilə sizdən nə qədər pul aldılar? Valla belə yəni üst-üstə hesablayanda 20 minlə yuxarıdır məndən pul aldı. 20 min, sən doktor. 20 minlə yuxarı məndən pul aldı. Bu klinikanın bas rəhbəri kimdir? Rəhbərim mən görməmişəm, valla tamamlamam. Biz özümüz sənlə 3 dəfə gəldik bura, görüşə bilmədik rəhbərliklə. Nömrələrimizi də götürdülər, amma danışmadılar. Bəs bizdən əvvəl siz bura gələndə sizə nə deyirdilər? Sizdən əvvəl bura gələndə mənə axırınız dəfə dedi ki, yuxarıda bir klinika var, ged uşağın ayaqlarını əməliyyat elətdir. Sonra mən yeni müalicəyə davam edir. Orada o həkimə də getdi. Amma əvvəl belə deməmişdi. Xeyr, əvvəl demişdi, özüm sağaldaram. Axırı zövdə mənə dedi ki, ged əlindən, nə gəlir elə. Ged şikayət edirsən, neynirsən elə. Bunu Hüseyin doktor deyirsən. Bəli, bir yerimir sənin uşağın, mən neynə məliyəm. Sən uşağı bu vaxta kimi uzatmışsan evdə, onun pensiyasını alıb yemişsən. Amma mən bu vaxta kimi uzatmamışam evdə. Elə biləsinə doktorların ucubatından o uşaq o günə qalıb. Belə dostlar, eşitdiniz yəqin. Klinikanın rəhbərliyi bildirir ki, 20 min pul verməyə və baxmayaraq, bu qədər gəlib getməyə və baxmayaraq biz sənin uşağını sağalda bilmirik və demək olar ki, onu çox kobud formada yola salırlar. Baxın, biz gəldik klinikaya da daxil olduq, bayaq girdik, indi təzdən girmək istəmirəm, içini göstərim sizə. Yəni, əməkdaşlar da içindədir, iş davam edir. Biz gəldik bura, görüşmək istədik, amma bizi demək olar ki, 3 dəfə sadəcə yola verdilər, nömrələrimizi götürdülər və görüşməkdən də qaçdılar. Baxın dostlar, bizim səhiyyəmizin günü belədir. Yəni, ən kasıb insanlar gedir, fəhləli edir, borc edir, kreditə girir, faizə götürür, gətirir, verir belə klinikalara. 1000 yox, 5000 yox, 10000 yox, 20000 pul alandan sonra bildirir ki, sənin bəs xəstəni biz sağalda bilmərik. Bu cür vəziyyət var burada. Mən indi ümid edirəm, girək, görək bizə burada kim cavab verər. Hər halda cavab verməyə kimisə taparıq. Baxmayaraq ki, bayaq girdik. Biz burada daxil olduq. Mühafizə xidmətinin rəhbəri burada bizə 3 dəfə nömrəsini verməyimizə baxmayaraq. Klinika rəhbərliyindən heç kim bizlə əlaqə saxlamadı. Xəstənin də 20 minini alıblar, nə sağaldı, bir dəqiqə qardaş, xayiş edirəm. Sən icazə olar çəkmək? Ya, icazə deyəndə mən 3 dəfə gəlmişəm bura çəkməyə, əlbəttə var. Heç kiminsə 20 minini alıb uşağını belə buraxmağa da heç kimin icazəsi yoxdur. Dostlar, baxın, bu uğur klinikasının içidir, burada iş tam olaraq davam edir. Vətəndaşın pulunu alırlar və qarşı tərəf kimi danışmaqdan da qaçırlar. 3 dəfə mən nömrəni baxır, əməkdaşlara verdim, heç kim bizdən əlaqə saxlamadı. Və Hüseyin doktor da bildirir ki, get nə istəyirsən elə, mən heç kimdən qorxmuram və köməksiz, kasıb bir insanı bu vəziyyətdə saxlayırlar. Baxın dostlar, bu da Azərbaycan səhiyyəsinin günü, onsuz da bərbad gündə olan səhiyyəmizin bu klinikada bir növbəti möhürünü vurdu bura. Həm vətəndaşları incitməklə, həm onları sürükləməklə, həm də onların sağlamlığını əlində. Hər halda hüquq-mühafizə orqanları, dövlət təhlükəsizlik xidməti, prokurorluq, hər kəs bu məsələyə diqqət ayırar.
Görək bu düşmənlər, içimizdə olan düşmənlər kimdir ki, insanları bu vəziyyətə salır, sağlamlığın, pulun, canın, hər şeyin əlindən alır. Qarşı tərəfin də fikrini işıqlandırmağa hazırıq. Hələlik bu qədər.